Hörmətli tamaşaçılar, proqramımızda hər zaman abadlaşan kəndlərimizlə bağlı silsilə süjetlər təqdim edirik. Növbəti səyahətimiz Gilan çay və Nəsirvaz çaylarının arasında yerləşən Dağlar Gözəli Biz kəndindəndir. İzləyək. Ana təbiətin memar əli ilə yaradılan bu kənd ulu keçmişimizin bizə yadigar qoyduğu ən gözəl yurt yerlərindən biridir. Rəssam fırçasına ilham verən bu yurt yeri bir sözlə cənnət məkandır. Ordubad rayonunun mərkəzindən şimal-qərbdə, Ordubad-Nürcüt avtomobil yolunun kənarında, Gilançayla ona soldan birləşən Nəsirvaz çayı arasında, Zəngəzur silsiləsinin yamacında yerləşir biz kəndi. Biz 20 deməkdir. Belə güman edilir ki, bir sıra mənbələrdə göstərilir ki, burada da əvvəlcə 20 ev olub. Ona görə də bu kəndin adı Bist olur. Ancaq daha həqiqətə yaxın olan odur ki, Bist iki çay vadisi deməkdir. Bizim də kəndin həm sağ tərəfindən, həm də sol tərəfindən çaylar axır və kəndin altında birləşir. Bistin qədim tarixinə isə minillərin yoldaşı olan körpülərlə yol alıb nəzər saldıq. Ələhi çayı üzərində iki körpü salınıb. Birinci Bist körpüsü gözəl arxitekturası ilə öz tarixi əhəmiyyətini saxlayıb və Bist kəndinin qərb hissəsini Ordubad rayonu ilə birləşdirir. Yerli əhali deyir ki, körpü 1-ci Şah Abbasın dövründə inşa edilib və 17-ci əsr memarlıq abidəsidir. İkinci Bist körpüsü isə Ordubad rayonunun cənub-şərq tərəfində, Nəsirvaz çayı üzərində yerləşir. İnşasında istifadə olunan daşlar abidənin 19-cu əsrin sonuna aid olmasını sübut edir. Kənd sakinləri deyirlər ki, bu körpülər ticarət və gediş-gəliş üçün son dərəcə əhəmiyyətli olub. Yaz Aran kəndlərinə nisbətən gec gəlir. Aprel ayında belə qışın soyuq havası üzünə vurur. Yaz bu yerlərə təzə-təzə ətək salır. Kol dibindən boylanan bənövşə, otlar arasından təzəcə baş qaldıran yaz çiçəkləri qorxa-qorxa boylanır. Qışın nəfəsi dağda daşdadır. Hələ də burdayam deyir. Amma kəndli bilir ki, bu qışın son nəfəsidir. Ona görə də öz təsərrüfatında yaz qayğıları ilə məşğuldur. Yazın ilk günləridir, yeni tinçlərin əkilmə dövrüdür. Həyatda, həyat yanı səhələrdə evin ətrafında əsasən alma, armud, gilaz, gilanlar və s. kimi ağaclar əkirik. Düzdür, burada qoz. Bizdə Naxçıvanda bildiyiniz kimi cəviz deyirik. Cəviz də geniş sahələrdə becərilir və kəndin əsas gəliri də cəvizdən, quru meyvələrdən gəlir. Bizim kənddə o cəvizin çox gözəl sortları var, ağ ləpə deyirik. Yəni, çox qəşək də belə keyfiyyətli ləpədir. Yəni, bu seviləndir, çox keyfiyyəti də var. Yəni, hər yerdən də gəlib kəndimizdən də bunu alırlar, yəni, sevirlər bunu. Bol su, münbit torpaq, əlverişli iqlim əhalinin əsas məşğuliyyəti və gəlir mənbəyi olan bağçılıq, heyvandarlıq, arıçılıq və qismən də əkinçiliyin inkişafına rəvac verir. Dağlıq, əsasən də yaylaq ərazilərinin üstünlüyü təşkil etməsi səbəbindən torpaqlardan bir çox hallarda biçənək və otlaq sahəsi kimi istifadə edilir. Müzik
sıra-sıra düzülən arı yeşikləri Bist mənzərəsinin həmailidir. Hələ yazın yamyaşıl, al-əlvan libası arasında bu həmail bir başqa görkəm alır. Arıçılıqla məşğul olan adamlar isə çəkilən zəhmətin bəhrəsini görür. Elə bilməyin ki, arıçı deyəndə sadəcə kişiləri nəzərə almaq lazımdır. 25 ildə arıçılığına məşğul oluram. Həvəskar arıçıyam, özüm sevərək öyrənmişəm bu sənəti. Hal-hazırda 20 arı ailəsi varımdır. 20 arı ailəsindən payız içəri qoyduğum 20 arı ailəsinin 20-si də sağlam, yaza sağlam çıxartmışam. Arıya qışda ən azı 5-6 ramqa ruzu qoyuruq, təmiz öz balından ruzu qoyuruq. Arı əgər qışdan yaza çıxanda uzun müddət yuxuya dalan bir həşərat, arıda həşərat olaraq, aylarkən öz qidasını götürə bilmir. Çünki bal ağır qidadır. Balı götürmək üçün onda qüvvə lazımdır, yəni bədənində fiziki qüvvə lazımdır. Onu götürə bilmədiyi üçün arı qırılır, yazda qırılır. İlk eşiyə qoyan zaman arı qırılmasın deyə ramqalara şirə veririk, yəni çiləyirik, qoyuruq qapağına, ta ki, arı o qüvvəni özündə hiss eləyib, öz şirəsinin üstünü açıb yeyənə qədər. Əgər arının şirəsini qabda qoyarsanız, o arı gücsüz olduğu üçün qabdan şirəni götürüb ramqalara çıxa bilməz, qırılıb həmin qabın içində töküləcək. Bu kəndin qədim təhsil ənənələri də var. Bugün Bistin müasir gəncliyi bu ənənələri qoruyub saxlamaqla yanaşı, eyni zamanda yeni-yeni uğurlara da imza atır. Bistli şagirdlər müasir tədris şəraiti hesabına öz intellekt və dünya görüşlərini daha da genişləndirirlər. Vaxt vardı ki, bizim kəndimizdə müəllimlər qıraq kəndlərdən gəlirdi, dərs deyirdi. İndi bütün ixtisaslar üzrə bizim demək olar ki, ali təhsilli öz kəndimizin yetirməsi, öz məktəbimizin olan yetirməsi olan müəllimlərimiz var. Və bunların uğurlarından da sevinə bilərik. Çünki elə il olmur ki, bizim məktəbimizin məzunları Azərbaycanın müxtəlif ali məktəblərinə qəbul olmasınlar. Məktəbimiz, bütün müəllimlərimiz müasir dövrün bütün yeniliklərindən yararlanan məktəbdə işləyir. Bizlə Naxçıvan Muxtar Respublikasının şəhərində və yaxud da Bakı şəhərində mən müəyyən məktəblərdə olmuşam, heç bir fərq yoxdur. Hələ bizdə olan üstünlüklər var ki, nəinki şəhər məktəblərinin bəzilərində heç bu yoxdur. Biz kənd orta məktəbində dil ədəbiyyat ixtisasını tədris edirəm. Bu mənim üçün çox sevindirici haldır, çünki bu məktəb mənim üçün çox doğmadır. Çünki bu kollektivlə işləmək mənim üçün doğmadır, hamısı mənim öz müəllimlərim olubdur. Hal-hazırda Uzqar dağ kəndlərində müəllimliyi işləmək çoxları üçün çətin gəlir, amma əlbəttə ki, bu heç də çətin deyil, çünki bizim üçün bütün şəraitlər yaradılmışdır. Və biz burada uşaqlar da, bütün müəllimlər də bütün şəraitlər yaradılıb və biz asanlıqla hər fənlərimizi yaxşı tədris edə bilirik. Muxtar Respublikamızın bu füsunkar ərazisi kənd turizmi üçün ideal məkandır. Qədim və gözəl diyar, mehriban və qonaqpərvər insanları ilə bura gələnləri heyran qoyur. İnsanlar var ki, onların öz evlərində turistlər üçün xüsusi şərait yaradıblar. Turistlər gələndə orada istirahat edirlər. Sonra kəndimizin gözəl adət-ənənələri var. O cümlədən gözəl, məsələn, turistlərin qarşısına çıxmaq üçün süfrə mədəniyyəti, pendirdən, şorkərədən, onlardan turistlərə qonaq eləmək turistlərin çox xoşuna gəlir. Bizim dədələrimiz, babalarımız, ümumiyyətlə, mən göz açandan qonaq qəbul edən, çörək verən kənd olub, çörəkli kənd olub, ruzulu kənd olub. Bütün gələn qonaqlar da hamısı bu kənddən çox razı gediblər.
heç bir narazı gedən olmayıb bu kənddən. Yenə bu kəndlə gələnlərin hamısına gözümüzdə yeri var. Hamısına da belə necə lazımdır, qulluğunda durmağa hazırıq. Ordubad deyəndə yada düşənlər arasında milli mətbəximiz xüsusi yer tutur. Əsas da bir-birindən dadlı Ordubad şirniyyatları. Onları hazırlamağın qaydasını yalnız burada öyrənmək olar. Amma həmin dadı əldə etmək üçün gərək Ordubadlı olasan. Həməşə bizə bayram olanda, toy olanda qızlar, gəlinlər yığılır, belə Allah hamısına toy qismət eləsin. Belə çalışırlar, sabalayırlar, şirniyyat bişirirlər, təndir qalını bişirirlər. Bugün hər bir bistli kəndinə, torpağına möhkəm dəyərlərlə bağlıdır. Elini, obasını sevən bu insanlar elə bist dağları qədər vüqarlı, təbiətinin hər qarışına vurulan naxış qədər bənzərsizdirlər. Gənclərimizi mən kəndlərə çağırıram. Ana torpaqlarına çağırıram, böyüdükləri torpaqlara çağırıram. Kənddə yaşamaq o demək deyil ki, sən mədəniyyətdən uzaqsan. Kənddə yaşamaq o demək deyil ki, sən geridə qalmışsan. Xeyr şükür, dövlətimiz kəndlərimizə qaz çəkib, işıqlarımız davamlı olaraq yanır, minnətdarıq dövlətimizə bunun üçün. Kəndin şəhərdən heç bir fərqi yoxdur. Mən kənddə yaşayan bir müəllimə kimi ailəmiz bütün, hamımız ziyalı ailəsidir. Uşaqlarımın İkisi müəllim işləyir, biri həkim oxuyur, yoldaşım müəllimdir. Amma biz dərsdən sonraki boş zamanlarımızda təsərrüfatla məşğul oluruq. Min illərin şahidi, təbiəti gözəllər gözəli bizdə bir neçə gün olduq. Əgər siz də təbiətin özü qədər səmimi, yaradıcı, zəngin mənəviyyatlı insanlar arasında olmaq, gününüzü gün etmək istəyirsinizsə, hazırlaşın. Yazın dən ortasında bizdə yaranacaq mənzərələri görmək üçün.